Salam. Aziz izleyiciler, sizin için necə fədakarlıq edirəm? Sen edirsən, biz edirik. Göstər mesajları. Mesajlara sağ verin. Siz de. Deyil ki, selamın benden alındı, telefonu elinden yere koymuş seni. Azap edeyim. Bol olsun sana azap edeyim. Ha, okey. Özen getirdiği kafein. Maksiyeli. Krabla götüreceğim. Ben toyuqla. Deyirəm ki, okey. Ha, ortaya üç tane eriyek. Okey, okey. Bir tane krab, bir tane toyuq. O bizim ne olsun? Kimsin eriyek? Toyuqlu, bir de krab. Başka nasıl isteyirsiniz içmeye falan? İçmeye ne var? Krab, toyuq. Bir yerine gidelim, ben kim bakacağım diye. Sen çünkü benden için kim bakacağım diye bu kadar. Beni bir restoranda. Yalan değil mi? Bunu gören dostları. Çok güzelmiş, sağ ol. Çok güzel miydi? Abi, sen çok güzel miydin sen? Sen ya, geçeydin. Sen verdin sen. Sen atasıyla atmayacaksın. Öğrenmeliyim. Öğrenmeliyim. Net değildi. Yaxşı gedirəm bence. Sanatçı değil. Sanatçı olmuşsun. Sanatçı için ya şirin atayım ya. Ben şikayetli bir şey isterim ama ne istediğimi bilirim. Ama şikayetli de olsun. Verdim. Ayrıca gidip onu aktarıp tavacı. Ben flaşım yapayım. O flaş bana daha çok yaraşmıştı bu arada. Ne? Flaşı sevme giymişti. Dere tutasında ben. Instagram'da bir neçə restoranın menüsuna baxandan sonra axırda Senior Massimo'ya getməyə qərarlaşdırdıq. Çünki burada tam olarak mənim istediğim bir şirniyyat var idi. Ama oraya çatanda bize dediler ki, istediğim yoxdur. Peki biraz keyfim pozuldu. Çünkü çok həvəslə gelmiştim. Ama sonra daha dadlı bir şey sipariş verdim. Aziz bunu evde ben sana 7 manatlı kapı verir. Sana 10 1 kilo pişim getiririm. Ha. Sana. Aziz sen ikisi girsen. Estetik pozuldu. Neliye var necə estetikle? Aslında var. Neçə dəqiq gözləndim, sonra axır mənim də sipariş gəldi. Üstə çox da şey görünür. Mən ala gözləm mahnısının tarixçəsini danışıram. Nigar Rəfibəyli yazıb sözlərini. Nigar Rəfibəyli xərçəng tutur və xəstəxanaya yerləşdirilməli olur. Hı-hı. Və bu xəbəri eşidən Rəsul Rıza, onun əri, bunu eşidir, ölür. İnfarkt keçirdir, ölür. Rəfibəyliyə demirlər ki, Rəsul Rıza ölüb ki, daha pis olmasın. Nigar Rəfibəyli başlayır bu mahnıları yazmağa, sözləri yazmağa, şeiri yəni. Şeiri yazanda da hər gülün adını çəkir. Niyə? Bunun yanına çox gül göndərirlər. Ətrafında gördüyü bütün güllərin adını çəkir ki, yəni bunlar da gəldi, sən gəlmədin də, Rəsul. Mahnı daha anlamlı gəlməyə başladı artıq. Onsuz da anlamlıydı, amma yəni belə daha çox. Bir də saçma çox qəşəng görünür. Gördüyünüz kimi bunların hamısı keyslərdir. Amma sadəcə bu sifarişlərin paketidir. Digər hamısı əldə olan məhsullardır. Yəni sadəcə bunun paketləməsini eləyəcəm indi. Neyse, keyslərin bir çoxunu paketlədim. Yarısını da sabah saxladım. Sabah eləyərəm. Amma evin bir dənə halına baxın. Anam səhər durub bunu görüb dəli olacaq da. Yəni dəli olmağı da çox normaldır. Mən belə olsam dəli olaram. Ay da bir dənə buna da baxın da. Ay da çox qəşəng deyir bu. Çox qəşəng görünür. Aslında geriye bak.
Eğer haksızamsa, deyin ki haksızsa, maşının olmak çok mənasız bir şeydir. Haradasa bir 10 dakikada maşında oturmuşum, bilmirəm niyə, boş boşuna oturmuşum da. Yani ben indiyə gedib içeri şəhərə çoxdan çatmışdım, hətta bir kafede oturup məsəl sifariş edirdim. Maşınım olmayan da özümə verdiyim təsəlli. Ya baba, həqiqətən deyirəm, məsəlçün maşın neyə görə yaxşıdır mənə görə. Məsələn, tək sürürsən, belə axşamlar falan, mahnıya qulaq asırsan, amma bir yerə çatmaq üçün mənə elə gəlir ki, ən mənasız şeydir. Metro var da, metro çox tez eləyir falan. Yani onsuz da tıxac olanda maşınlar daha gedir. Məsələn, mən metroda daha tez evə çataram, tıxac olan vaxtı. Yani pik saatlarda daha tez çataram, nəinki maşından gələn biri. Ona görə məncə maşın almayayım. Yani məsələn, tək maşın sürürsən, mahnıya qulaq asırsan, mən bunun üçün alaram maşın. Amma belə harasa getmək üçün falan yox təbii ki. Ay artıq bezdi. Ayda maşın işlədirsən, bir dənə telefon ala bilmirsən. Oraya geç. Cafe City-də əvvəl yiyib çox bəyəndiyim bir yemək var idi. Təzdən yeməyə getdim. Amma bu dəfə dadı eyni deyil idi. Çox fərqli dadı var idi və heç bəyənmədim. Və aldığıma çox peşman oldum. Sən şəkil çəkdirdik. Təbii ki, hər zaman ki, çox qəşəy göründüm. Şəkillərim əla oldu. Bugün makyajsız am. Çünkü gripti. Grip sen bize ne yer misin? Yakışmış. Çok mu kaba çaba gözünde? Bir şey fokustan mı re? O kadar bir şeydi ki fokuslanabilme. Çok iyi. Senden manifestlerini okuyorum. İmtihanlardan aa alırım. El açıyorum. Gelirim ay. İçin maaş. İşleyirəm ben maaş. İstanbul'a gel bunu yerim. Bak İstanbul olup he. O kadar şeyden bir yansı olur ol. Bu nedir göze bunu. Ay Allah ona bak. Tamam. Gide kesler tepkip kaldım. Büyüş bizə gəlmişdi ki, əldə olan keyslərin, şəkillərin çəkməyə mənə köməkləsin və sağ olsun, mənim çox işimə yaradı. Qız neynirdi? Əsəbləşmirdi. Bir dənə şey sifariş verdi, da qız başımızı xarab edir. Əsəbləşməyəcək, əsəbləşməyəcək, bunu dağıtdı. Ona nə yaptı? Sən özündən al. Neçədir? 60 manat. 60 manat, 15 manata basmayın bazarda tapa bilər. Koduna bax, getirin yoldan al. Hə, elə edəcəm. Orada 35-ə falan düşər yəqin. Qorxdum sizdən. Baxım, qəşəydim. Bu yoxsa o da. O bir sanma. Yaxşı öyrənmədiyin gözətdən. Nə çıxa bilərəm? Nə çıxa bilərəm? Nuhay, buyur. Əmək, torpaq, kapitalın. Ha, sən bal yedin. Bir nədə qalır idarə etmiş, besini yedin. Başı şəxs. Başı şəxs. Başı idarə etmiş. Ayaq idarə edə var. Devrem ki bu şey yaptığı bu anlıkta değil. Ben uzun davalarda kumşular düzgünüyüm. Sen düz yollarını uğur kazanmışsın. Hep bildiğin yolunu.